Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izləyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Abşeron rayonu ərazisində zəncirvari qəza olub. Rent azı məlumatına görə bu barədə görüntülər sosial şəbəkədə paylaşılıb. Məlumata əsasən, hadisə yanvarın 9-unda rayonun Nufxanı yolunda qeydə alınıb. 5 avtomobilin bir-birinə çırpılması nəticəsində ölən və yaralananların olmadığı bildirilir.